Var ki, bu qonaqlarımız da sırf təhsillə bağlı bizim balalarımızın nailiyyətlərindən danışacaq. Əminəm ki, sizə də maraqlı olacaq dəyərli valideynlərimiz. O zaman elə diqqətiniz bizdə olsun. Çünki bu günləri bizim qonağımız Kasbi Liseyidir və Kasbi Liseyinin direktoru Tural Əliyev. Xoş gəlib, səfa gətirmişsiniz. Eyni zamanda Kasbi Liseyinin beynəlxalq əlaqələr üzrə koordinatoru Sahil Əliyev və bizim 9-cu sinif şagirdlərimiz Həmid Əlisoy, Murad Məmmədli, 8-ci sinif şagirdimiz Ramin Orucu və 7-ci sinif şagirdimiz Hüseyin Rəsulzadə. Xoş gəlib, səfa gətirmişsiniz. Tural bəy, istəyirəm ilk öncə gəlin ümumiyyətlə bu olimpiadaların bizim təhsildə balalarımıza və təhsilə verəcəyi önəmindən, dəyərindən danışaq. Nə dərəcədə əhəmiyyətlidir bizim balalarımızın tez-tez olimpiadalarda iştirak etməyi? İlk olaraq təşəkkür edirəm və bütün izləyiciləri salamlayıram. Yəni sizin də qeyd etdiyiniz kimi, yəni təhsildə bu cür fəaliyyətlərin rolu çox böyükdür. Yəni, biz Kasbi Liseyi olaraq yəni, bir lozunqla çıxış edirik. Mükəmməl milli təhsil amalımızdır və milli təhsillə yanaşı beynəlxalq standartlarda təhsil verməyi və burada da yəni, məktəbdən sonraki fəaliyyət çox önəmlidir. Məsələn, məktəbdən sonraki sosial fəaliyyət, elmi fəaliyyət və olimpiadalarda bu elmi fəaliyyətə girir ki, bu həm fən olimpiadalarda, həm də layihə olimpiadalarda. Bunlar məktəb olaraq bizim üçün önəmi böyükdür və şagirdlər olaraq da önəmi böyükdür. Şagirdlər gələcəkdə hər hansı istiqaməti seçəndə artıq öz sahələri üzrə əldə etdiyi bu cür nailiyyətlərlə istənilən beynəlxalq, yəni ki, xarici universitetlərə daxil ola bilərlər. Onlar bu layihələr nəticəsində onlar həm müstəqil işləməyi bacarırlar, həm məsuliyyətli şəxslər olurlar. Çünki bu olimpiadaların bir xüsusiyyəti də ondan ibarətdir ki, bəzən olimpiada gedəndən sonra bütün qərar vermə artıq şagirdin özünə qalır və orada artıq o situasiyaya uyğun olaraq qərar verməyə məcburiyyətində qalır. Yəqin ki, tələbələrin hansının olimpiada gedib-gedməyəcəyinə artıq müəllimləri və siz qərar verirsiniz. Çünki ən azından göstərdiyi nailiyyətlər, təhsilə davamiyyəti və eyni zamanda bilik səviyyəsinə ölçüb göndərirsiniz, düzdürmü? Əlbəttə. Yəni, bu, əsasən bizim praktikamız onu göstərir ki, öz dərslərində müvəffəq olanlar, dərslərində yaxşı oxuyanlar bu cür fəaliyyətlərə daha çox önəm verir və daha çox maraq göstərir. Bunun, yəni ki, həm elmi olimpiadaları, həm də bu cür layihə olimpiadalarına. Elə söhbət layihədən düşübsə, yəni olimpiadadan düşübsə, əminəm ki, Sahil bəy də siz bizə məlumat verəcəksiniz ki, bu olimpiadada ilk dəfə idi ki, Kasbi Liseyi iştirak etdi. Bu olimpiadanın əhəmiyyəti nədən ibarətdir və bizim balalarımıza, əlbəttə ki, evladlarımıza bu olimpiada nə verdi? İlk başda mən ümumi olaraq olimpiada haqqında məlumat vermək istəyirdim. Olimpiada demək, Rumuniyanın Buxarest şəhərində keçirilən 45 ölkənin iştirakı ilə 365 layihənin iştirak elədiyi bir olimpiada idi. Yəni, çox rəngarəng bir olimpiada idi. Tam Hong Kongdan, yəni uzaq şərqdən, Amerikaya, Meksikaya qədər bir çox yerdən təmsilcilər iştirak edirdi həmin olimpiadada və çox, belə deyək, güclü, çox geniş hazırlaşmış komandalar var idi. Rəqiblər çox idi, yox? Bəli, rəqiblər çox idi, çox rəngarəng idi. Bu, bizim əslində Kasbi Liseyi olaraq ilk təcrübəmiz idi. Şagirdlərlə hazırlaşarkən də, yəni orada baxırdıq, həmin olimpiadaya bir 7-8 ildə arxa-arxaya iştirak edən ölkələr var. Onlarla deyək ki, ilk başda yarışacaq, necə yarışacağımız bəzi anlar oldu şagirdlər. Yəni, ümitsizliyə də düşlüyü oldu ki, biz bunlarla necə yarışacaq. Amma orada özlərini yaxşı göstərdilər, kritik anlarda yaxşı qərarlar verdilər, düzgün qərarlar verdilər, xüsusilə də bizim robot texnologiyası ilə əlaqəli demək istəyirəm. Yəni, həmin anda gözlənilməz anlar oldu, deyək ki, xəritənin dəyişməsi ilə əlaqəli. Bax, hal-hazırda da biz o görüntüləri də görürük. Bəli, siz danışın, həqiqətə baxıram görüntülərə və görürəm ki, böyük bir iş də görülüb bu arada və bizim əlbəttə ki, şagirdlərimizi göstərir. Buyurun. Bəli, orada yəni, şagirdlər düzgün qərarları verdi. Robotları yeni başdan dizayn eləməli oldular, elənsi anlar oldu. Və nəticədə istədiyimiz, belə deyək, gözlədiyimiz uğuru əldə elədilər. Yəni,
qızıl medalı belə deyək, çox az bir saniyələrlə qaçırdılar. Amma növbəti ilə daha yaxşı hazırlaşıb inşallah qızıl medalını qrup şəklində mi çıxış edirlər, yoxsa hərəsi fərdi-fərdi? Fərdi olaraq çıxış edirlər. Yəni, fərdi eləmək bir balaca çətindir, elə deyilmi? Qrup belədir ki, dörd baş eyni anda düşünür və ən azı biri bilməsə digərinə ötürə bilir. Amma daha çox bizim şagirdləri siz seçən zaman nələrə üstünlük verdiniz? Hansı keyfiyyətlərinə görə məhz bu dördlük seçildi? İlk öncə biz əlbəttə ki, şagirdlərin dərslərdəki performansını müəyyən bir qrupa ilə təyin elədik. Məktəb daxilində müdür müavinlərinin köməyi ilə, sinif rəhbərlərinin köməyi ilə. Eyni zamanda onların həmin iştirak edəcəyi fənlərə olan marağı da bizim üçün vacib idi. Digər bir təyin edici xüsusiyyətli biri də onların ingilis dilini yaxşı bilmələri idi. Yəni, çünki orada iştirak edəcəyi yerlərdə ancaq ingilis dilində ünsiyyətə girməli idilər. Bunun üçün də ingilis dilində təyin edici xüsusiyyətlərdən biri oldu və bu şəkildə şagirdlərimizi təyin elədik. Onlar da həmin olimpiyada vaxtı mənə elə gəlir, sadəcə medal yox, çoxlu dostluqlar qazandılar, çoxlu biliklər, təcrübələr qazandılar. Dünya görüşləri artdı, əlbəttə. Bəlkə də ola bilsin ki, ilk dəfə idi hansısa ilə xaricə çıxırdı, bilmirəm idi. Ola bilər ki, aralarında olanlar var ki, ilk dəfə də təyyarədə uçurdu. Yəni, bax, bu təcrübə də xaricə çıxmaq və valideynlərsiz, yaxın doğmalarsız, ancaq müəllimləri ilə bərabər bir yerdə olmaq, bu da böyük bir məsuliyyətdir ki, artıq bir yaşda böyümüş oldular. Elə deyilmi? Bəli, əlbəttə ki, elədir. Bundan əlavə orada deyək ki, fərdi olaraq ünsiyyətə girdilər. Bunların çoxunun artıq bir çox yerdən dostları var. Onlarla əlaqələdilər və növbəti yarış üçün yaxşı fikirlərlə mənə gəlir qayıtdılar. Çünki sadəcə bizim layihə yox idi, bir çox layihə dinləmə imkanları oldu. Ən böyük rəqimiz orada kim idi? Rəqiblər deyiz, düzdür, çox idi. Amma siz əlbəttə ki, yəqin ki, bir ən az ölçü bişirdiniz ki, hansı dövlət bizim üçün ən böyük rəqibdir? Bəlkə tələbələrimiz desin, kimi özlərini daha böyük rəqib görürdülər orada, hansı dövlətin nümayəndəsini? Buyurun. Əsasən, Meksika idi. Çünki Meksika yalnız bir kateqoriyada yox, bir neçə kateqoriyada iştirak edirdi. Yəni, iştirak etmələri bizim üçün çətin oldu. Yəni, onların həm də informatrix Beynəlxalq Olimpiyadasının orada həmçinin bir filialı var. Onun üçün bizim üçün çətin oldu. Sənin üçün ən çətin orada nə idi? Bax, hansı bir mərhələ sənin üçün çox çətin idi? Amma sağ olsun, öhdəsinə gələ bildin. Çünki müəllimlər də qeyd elədi ki, çox kritik anlarda çıxış yolunu tapa bilirdiniz. Orada xəritədə dəyişiklik olmuşdu. Yəni, körpə əlavə eləmişdilər xəritənin bir hissəsinə. Lakin gördülər ki, robotlar yəni, o qədər də yaxşı hərəkət eləmədi. Ona görə yenidən götürdülər xəritəni. Bu bizim üçün çətin olmuşdu. Yəni, xəritəni görən kimi biz tez robotun dizaynını dəyişdirdik və proqramın üstündə də işlədik ki, yəni körpü necə keçə bilər. Təəssüflər olsun ki, körpünü yenidən yığışdırdılar. Amma buna baxmayaraq biz öhdəsindən o çaşdırıcı gəldik. Məqamlardır da, yəqin yox, Səlməm ki, elə eləyirlər ki, tələbə çaşsın, amma şagirdimiz çaşsın, amma çaşmayaraq da artıq tez düşünməyə və cavab vermə qabiliyyətinə malik olsun, bəli, düzdürmü? Bəli, critical thinking deyirik biz buna, yəni şagirdlərdə o kritik anda verəcəyi reaksiya, aynı verəcəyi reaksiyanı orada ölçmək üçün bu şəkildə dəyişikliklər olur. Amma şagirdlər uğruna öhdəsindən gəldi, yəni gözlədiyimizdən daha, belə deyim, yaxşı şəkildə. Tez robotun dizaynını dəyişdi, əsas proqramın üstündə dəyişiklik eləməli oldu. Bəlkə kənardan baxanda biraz sadə görünür, amma o yarışda yəni yerləşdirəcəyin sensorun, işığı almağı, onun işığın düşmə bucağına qədər hər şey təsir eləyir. Onları hesablayıb proqrama düzgün şəkildə daxil etmək, bunların hamısı, belə deyək, şagirdlərin bacarığından öhdəsindən gələ bilirlər. Amma şagirdlərin bacarığı olsun gərək ki, onu da müəllimlərin üzərinə böyük bir yük düşür. Demək ki, siz onlara ən azı çətin anlarda belə həmin anda problemin həllini çözmə və tapma yollarını öyrətmişsiniz ki, o uşaqlar üçün artıq bu dərs deyirik biz buna, amma bu böyük bir təcrübədir. Demək ki, artıq gələcəkdə həyatda bunlar addımlayan zaman, qarşına hansısa digər bir problem çıxan zaman, o problemin öhdəsindən anidən gələcək. Nəzərə alsaq ki, balalarımız hələ ki
uşaqdılar, hələ ki yetkinlik yaş dövründədilər, amma artıq bunların tam 18, 19, 20 yaşı olan zaman qarşılarına çıxacaq hər hansısa bir çətinliyi 2x2 qədər asan təhlil eləməyi bacaracaqlar. Əgər bu cür çətin məşqin öhdəsindən gəlirsinizsə, əminəm ki, uğurlarınız da çox olacaq. Buyur, səndə nə oldu çətinlik? Danışmaq istəyirsən? Ən çətin, belə deyək də, sənin üçün olimpiyadada nə təəssürat bağışladı? Məsələn, yeni dostlar tapdım orada. Məsələn, Burakçinin layihəsi, yəni robot texnologiyası üzərinə deyildi. Hardware control, yəni təchizatların idarə edilməsi üzərinə idi. Onun layihə haqqında biraz danışdınız. Layihəmizin adı elektrik istehsal edən klaviatura idi. Burada bizim məqsədimiz naqilsiz mausların və notebookların bateriyalarının səmərəlliyini artırmaq idi. Edə bildin mi? Əlbəttə ki, dinə etdim. Etməsən medalı deyir Azərbaycana gətirərdim mi? Əlbəttə, bu çox sevindirici bir haldır. Hansı nəticələrlə qayıtdıq? İlk öncə onu bizim izləyicilərimizə bəyan edək. Demək, bizdə 2 gümüş medal robot texnologiyasından və yenə hardware kontrolu həmin kateqoriyadan 2 bürünc medalla qayıtdıq. Bizim üçün daha sevindirici olan, yəni bütün şagirdlərimizin medalla uğurla qayıtmaq oldu. Demək, nəzərinə çatdıraq dəyərli izləyicilərimizi ki, 4 şagirdlə olimpiyadaya qoşuldular və 4-ü də medal Azərbaycana gəldi. Bu, təkcə bizim uğurumuz deyil, valideynlərimizin uğuru deyil, Kaspin uğuru deyil, bu eyni zamanda Azərbaycan uğurudur ki, 4 şagirdi göndərdi və 4 şagirdlə də bərabər medalla qayıtdı. Əlbəttə, şagirdlərin üzərinə böyük bir yük düşür ki, həyəcan var idi, dostlar. Çox. Təsəvvür edirəm ki, həmin anda bax, çıxırsınız. Çünki yəqin ki, bu xarici təcrübədə qeyd elədi ki, ilk təcrübə idi. İlk dəfə idi ki, xarici olimpiyadaya qoşulurdun. Ən azı bir var öz dövlətindəsən, özü burada öz əhatəndə hiss edirsən, amma xaricdə çıxış etmək, o necə bir hiss idi? Psixoloji cəhətdən də yəqin ki, evladlarımızı hazırlayırlar Kaspit liseylərində, düzdürmü? O psixoloji anda o hazırlığı qət etməyin. O necə olur? Zəhmət olmasa, Tural bəy, siz deyərdiniz bizə, məlumat verərdiniz. Bizdə bu proses demək olar ki, dekabrdan başlamışdı. Biz bu prosesdə də bizə, yəni ki, hər tərəfli dəstək olmuşdular. Həm robot üzrə bizim məsləhətimiz Rəhman müəllim olsun və informatika müəlliməmiz olsun və bizim digər fizika müəlliməmiz, bu elmi layihələr, müəllimimiz elmi layihələrdə bizə dəstək olmuşdular. Yəni, bununla yanaşı, bu psixoloji cəhətdən də biz onları o cür hazırlayırıq ki, yəni jürilər olur, onlar da jürilərin qabağında çıxış elədilər və jürilər həmişə, yəni ki, yaxşı jüri ola bilmək, yəni ki, istənilən sualı, istənilən kritik anda suallar soruşa bilər və bu suallara nə cür cavablar? Gözlənilməz suallar. Bəli, o biz Murad Cinlə də danışanda dedilər ki, orada bir jüri var idi və biz o jüri elə suallar soruşuruz ki, biz elə bildik ki, medalsız qayıdacaq. Yəni, Murad dedi və yəni ki, biz ondan qabaq da onları hazırlayırıq ki, yaxşı jüri tipajları da olacaq, digərləri də olacaq ki, hansı ki, onlara o cür kritik suallarına onlar indidən cavab verməlidirlər. Ona görə də biz öz daxilimizdə də onun bir az daha çox simulyasiyasını eləyirdik ki, onlar bunu artıq, yəni, getmədən qabaq hazır olsunlar. Bu cür amma bu prosesdə son deyil. Əminəm ki, bu 2017-ci ildə yenidən olimpiyadalar olacaq. Növbətə hədəf haradır? Hansı olimpiyadaya hazırlıqlar başlayıb artıq demək olar? Bizim bu il ərzində 4 dənə olimpiyadaya müraciət etmişik. Üçündən cavab gəlib. İlk olaraq biz informatrikslə başladıq. Növbəti olimpiyadamız olacaq Amerika Birləşmiş Ştatlarının New York ştatında, Syracuse şəhərində keçirilən Genius olimpiyadası. O da beynəlxalq bir olimpiyadadır. Və orada bizim 3 layihəmiz, 5 layihə müraciət eləmişdi. 3 layihəmizi qəbul elədilər. Həm robot texnologiyası ilə əlaqəli, həm elmi layihə, həm də incəsənətlə əlaqəli. Yəni ki, bizim Kaspi liseyi olaraq bu istiqamətlərdə artıq şagirdlərimizin potensialını üzə çıxararaq bunu dərnəklərdə biz onların üzərində işləyirik və bizim bir nəfər o incəsənətdə olan bir rəsm məsələ çəkib. Yəni ki, gələcək dünyanı necə görür. Və yəni bu olimpiyadada biz iştirakımız var və digər olimpiyadada ümid edirik ki, noyabrda keçirilən Kostarikada keçirilən Dünya Robot Olimpiyadasına da hazırlaşırıq hər iki məktəbimiz olaraq. Yəni, bu ilki olimpiyadalarımız, növbəti olimpiyadalarımız Genius və Kostarikada keçirilən Veronun dünya finallarıdır.
Uğurlar arzularıq sizə, həqiqətən də inşallah bax elə oradan da Kasp liseyinə layiqli şagirdlərimiz medallarla qayıtsınlar. Çünki medallar və əlbəttə ki, şagirdlərimizin biliyi, səviyyəsinin bariz nümunəsidir ki, hər hansı bir sənətlə də belə olanda qayıdanda. Çünki bu bizim üçün önəmlidir. Evladlarımızın təhsilinə önəm verək, onları düzgün yerə istiqamətləndirək ki, daha sonra balalarımızın bu cür uğurlarına da sevinək. Sizə təşəkkür etmək istəyirəm və həqiqətən də bu cür tələbələr, şagirdlər yetişdirirsiniz. Onların artıq gələcəkdə həyat yolunu davamında da böyük bir əziyyətiniz var sizin. Sizin timsalında bütün Kaspi liseyinin müəllim heyətində təşəkkür etmək istəyirik. Çünki həqiqətən də onların göstərdiyi böyük bir işdir ki, bu da onların simasıdır. Təşəkkür edirik sizə. Və əlbəttə bir daha nəzərinizə çatdırırıq ki, bugünləri bizim qonaqlarımız Kaspi liseyinin direktoru Tural Əliyev və eyni zamanda Kaspi liseyinin beynəlxalq əlaqələr üzrə koordinatoru Sahil Əliyev və 9-cu sinif şagirdləri Həmid Əlisoy, Murad Məmmədli, 8-ci sinif şagirdi Ramin Oruclu və 7-ci sinif şagirdi Hüseyn Rəsulzadə idi.